Qasımovlar ailəsi 1970-ci illərdə öz doğma kəndindən bura köçmüşdü. Bizim ailəmiz 4 uşaq olmuş. Ən böyüyü mənəm, məndən sonra 2 bacımdır, sonra Natiq. Natiq Qasımovla biz çox yaxından dost olmuşuq. İşdən qayıtdım, gəldim ki, Natiq yox. Həmin kağız parçasını yazıb qoyub, çıxıb gedib. Getdim, qaydan da gördüm. Gedib, elə bildim, bir şey gedib. Xəbər eləyirsən ki, əgər silahı yerə qoymasalar, sən də burada güllələyəcək. Moskvaya qaydanda düşünürdüm. Görəsən o cavan oğlanın axırı necə oldu? Mən suallarıma cavab ver! Cavab verirəm sənə! Kiminsə itkin düşməsindən bir ya iki il keçibsə, onun artıq öldüyünü güman etməyə dəyər. Bu ikisi mənim əskərlərimdir, amma bu şəkil yadıma gəlmir. Mən indən sonra öz ömrümü nə qədər yaşasam da, Natiqin ölümü mənim üçün yalandır. Uğul 19 oktyabr saat 21'de.